Meşhur aktrisa Pervin Abiyeva, 26 yaşlı polis sevgilisi Murat Abdullayev ile bağlı paylaşımı ile diqqətləri öz üzerine çekip. Aktrisa Instagram hesabının hikaye bölmesinde Murat'la birce yer alan haberin screen foto variantını yayımlayıp. Haberin başlığında Murat tərəfindən söylənilən "çox peşmanam" sözlərini Pərvin ələ salıb. Aktrisa "ay necə olacaq görəsən" şərhi ilə qarşı tərəfi məsxərəyə qoyub. Hətta paylaşımına gülmək işarəsini də qoymağı da özünə borc bilib. Qeyd edək ki, Murad Abdullayev Pərvin Abıyeva ilə olan görüntülərinə görə işdən çıxarılıb. Daxili İşlər Nazirinin yaydığı məlumatı qeyd olunurdu ki, polis haqqında qanunun və Daxili İşlər əməkdaşlarının etik davranış kodeksinin müvafiq maddələrinin tələblərini pozaraq dəbdəbəli eş işrət məclisi təşkil etməklə müəmmalı həyat tərzi keçirən şəxslərlə birlikdə doğum gününü qeyd edərkən Daxili İşlər orqanları əməkdaşı olmasını xüsusi qabartdığını etdiyi polis adına yaraşmayan çılğın hərəkətlərinin yanındakılar tərəfindən qeydə alınaraq internet resurslarında yayımlaması ilə nəticələndiyinə, polis nüfuzuna xələl gətirdiyinə görə Murad Abdullayev Daxili İşlər Nazirinin əmri ilə xidmətdən xaric edilib.